Salam dostlar, hər vaxtınız xeyirli olsun. Bu isə Xırdalan şəhərində, tam mərkəzdə. Məktəbə, bağçaya, bazara yaxın belə bir iki otaqlı mənzilimiz satışa çıxıb, onu çəkib təqdim eləməyə gəlmişəm. Mənzilimizin ümumi sahəsi 54 kvadratdan ibarətdir. Hündür mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Kupçalıdır. Ən əsası çıxarışı var. Hal-hazırda təqdimata evimizin qonaq otağından başlamışam. Belə bir qonaq otağımız var. Təmirdən yeni çıxıb, təmirdən sonra yaşayış olmayıb. Qonaq otağından eyvana çıxış da qoyulub, bomba aparatı quraşdırılıb, qazı suyu işığı daimidir. Gördüyünüz qapı mənzilimizin giriş qapısıdır. Mənzilə daxil olduqda burada sağda yerləşir sanuzelimiz, ehtiyat su çəni də qoyulub. Burada isə yerləşir evimizin mətbəxi. Mətbəx mebeli yeni quraşdırılıb, xalda paltar yanı gördüyünüz bütün əşyalar qalacaq, götürülməyəcək. Həqiqətən də çox əla evdir, mərkəzdə yerləşir. Kupçalıdır. Burada isə yerləşir evimizin ikinci otağı. Evimizin start və qiyməti 105 min manatdır. Real müştəriyə endirim olunacaq. Bu evlə bağlı məlumat əldə eləmək istəsəniz bizimlə əlaqə saxlayın, ətraflı məlumat verək. Hələlik bu qədər. Sağ olun, salamat qalın.